Salam, hər vaxtınız xeyir olsun. Bakı Expo Center'da sərgidəyik. Kitab sərgisidir. İstəyən şəxslər yaxınlaşa bilər. 2 dənə stendimiz var. Biri buradadır, biri oradadır. Bəli və Barlik Bay Malikdə xidmətinizdədir. Buyurun gəlin. Nəmlə bir günlərə həmişə kimi efirdədir. Bunlar bir dənə streziyə gedək, oranı da göstərək. Bunlar da streci canlı yayındayıq biz. Bəli. Bu deyin də, bəs bu məniyyət demirsiniz ki, bu belədir. Bəli. Hal-hazırda Bakı Expo'dayıq. Nömrə 1 kulinariya həmişə kimi efirdədir. Əziz səlamlar hər yerdə, biz də buradayıq. Gəlib alıb dadına baxıb razı qala bilərsiniz. Maşallah olsun. Abisi stendimizi göstərmisən? Gedirik. Şö. Kömək lazımdır. Məncə balacan. Bir də canlı yayımda göstərəndə biz hardayıq. Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Canlı yayım bütün Bakı Expo'dan sizi salamlayırıq. Nömrə 1 kulinariyadakı efirdədir, buyurun. Və öz gözəl təamlarımızla, kofelerimizlə, çaylarımızla buradayıq. Şö. Bəli, bu da bizim buklet. Ona görə gedək davam edək. Biz buradayıq. Nömrə 1 kulinariya efirdədir. Maşallah olsun, bax. Dostlarımız da burada efirdəyik. Tamam, görəriz. Hər şey buradadır. Nömrə Quba paklavasını Bakı Expo'ya gətirən insanlar bizik, yəni. Bakı Expo'da Quba paklavası. Buyurun gəlin baxın. Paklavalarımızdan, şirniyyatlarımızdan qalın. Bayaq Türk abi baklava yeyir. Gördün, buradaydın sən. Yox. Deyir, Türkiyədəkindən də daha. Yox, görürsən, bizdə glukoza yoxdur, bizdə şərbət. Bəli, baxın. Детская литература, здравствуйте, здравствуйте. Детская книга из России, biz də ki buradayıq da yəni.